Dəlam. Azərbaycanda koronavirusun yeni növü olan Britaniya ştamı aşkarlanıb. Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin Genetik Diaqnoz Mərkəzində SARS-CoV-2 genomu analiz edilən 3 nümunədə Britaniya variantı aşkar edilib. Qeyd edim ki, koronavirusun Britaniya ştamı daha təhlükəli, sürətlə yayılan, ağır keçirilən sayılır. Avropada bir çox ölkələr məhz Britaniya ştamının ciddi təhlükəsi ilə üzləşiblər. Bu halda nə etməli? Qonağın təbibin idarə heyəti yanında tibbi elmi komitənin sədri professor Akif Qurbanovdur. Akifəm, xoş gəlmisiniz. Xoş gəlmidik. Akifəm, biz artıq 1 illik təcrübəmizdə COVID-19 virusu ilə tanışıq Hı. və bununla bağlı artıq müəyyən bir praktikada, belə deyək, əldə etmişik. Bu yeni Britaniya ştambindən nələr gözləməliyik və biz nələr etməliyik? Deməli, koronaviruslar ümumiyyətlə Təkrar SARS-CoV-2 virusu yox, ümumiyyətlə bütün koronaviruslar mutasiyaya meylli viruslardır. Dəyişkənliyə meylli viruslardır. Və bu mutasiyada gözlənilən bir hal idi. Yadızdadırsa elə pandemiyanın hələ əvvəllərindən virusun mutasiyası haqqında xəbərlər yayılmağa başladı, bu barədə narahatlıqlar deyilməyə başladı. Mutasiya nə olan bir şeydir? Yəni mutasiya hər hansı bir xüsusiyyətin genom əsasında dəyişilməsi deməkdir. Genetik cəhətdən dəyişilir və genetik cəhətdən dəyişilmiş bir nin belə deyək ştam ya bir növ artıq yeni bir xüsusiyyət qazandırır o virus. Bax bu haqqında danışacağımız indi e, mutasiya SARS-CoV-2 virusuna <coughs> nə verib. <coughs> Keçən ilin dekabr ayında dekabr idi 1-ci ayından qabaq e, Böyük Britaniyada e, deməli bu virusun e, mutant ştamının aşkar edilməsi Nə xəbərləri yayıldı və bununla bağlı çox güclü, qətiyyətli tədbirlər görülməyə başladı. Bundan bir qədər sonra isə Cənubi Afrikada təqribən eyni tipli mutasiya Cənubi Afrikada qeyd alındı. Bəli. Bu mutasiyanın mahiyyəti nədir? Mutasiyanın mahiyyəti, yəqin siz virusun yəni görkəmini görmüsünüz. Bəli. Virusun səthində çıxıntılar var. O çıxıntılara tibb dilində spike protein və yaxud da çıxıntı protein deyirlər, zülalı deyirlər. Bu zülal Bu çıxıntılar vasitəsilə bu virus bizim hüceyrələrimizlə birləşir. Bəli. Yəni bu çıxıntı bizim hüceyrələrimizdə olan xüsusi reseptorlarla yaxşı birləşdikdə virus daha təhlükəli olur. Və virus da daimi belə deyək, çalışır ki, bizim hüceyrələrimizlə daha yaxşı birləşsin. Ona görə də belə bir mutasiyalar baş verir və nəticəsi nə olur? Nəticəsi də oldu ki, Britaniya ishtamında, Cənubi Afrika ishtamları ishtamları dediyimiz viruslarında o S proteinlərində, S səthində olan spike proteinlərində baş vermiş dəyişiklik ona gətirib çıxartdı ki, bu viruslar bizim hüceyrələri daha çox sevməyə başladı. Yəni daha yaxşı birləşməyə başladı onlarla və bu da bu viruslara yolxuculuq qabiliyyətinin artması kimi bir xüsusiyyət verdi. Virusun digər xüsusiyyətlərində heç bir fərq aşkar edilmir. İstər törətdiyi xəstəliyin ağırlıq dərəcəsində, istər virusun ölümcüllüyündə, istər digər xüsusiyyətlərdə elə bir fərq aşkar edilmir. Ancaq virusun yoluxmaq qabiliyyəti artıb. Virusun yoluxmaq qabiliyyəti artması nə deməkdir əslində? Bu virus gələcəkdə ə e, dominant bir törədiciyə çevriləcək. Yəni bütün dünyada o pandemiyanın törədicisi artıq bu mutant viruslar olacaqdır. Nə üçün? Çünki bu viruslar daha sürətlə yayılır. Baxın, bir neçə aydır vaxt keçir Britaniya ştamı artıq dünyanın 111 ölkəsində, 2 gün bundan qabağın olan məlumatıdır. 111 ölkəsində qeyd olundu. Və bu mutasiyada aşkar olundanda məncə elə sizin telekanaldan da biz bizə sual ünvanlandı ki, bu, ola bilərmi bu Azərbaycana gəlsin? Qloballaşan dünyada mümkündür. Əlbəttə ki, mümkündür. Yəni bu e, yəni yayılır bütün dünyaya və pandemiyanın törəsinə çevrilir. Burada sadəcə olaraq qorxmaq lazım deyil. Məsələ bundadır ki, bəli, biz ehtiyat etməliyik ki, daha yoluxucu bir virus gəlib. COVID-19 virusudur. Törədici eyni bir virustur, amma bunun yeni bir variantı, yeni bir ştammı gəlir və bu daha sürətlə yoluxmağa başlayacaqdır. Bunun üçün biz nə etməliyik? Qorunma tədbirlərini daha ciddi etməliyik. Həmin qorunma tədbirlərindən söhbət gedir yenə. Və sevindirici haldır ki, artıq 2 ay, 2 ay oldu ki, Azərbaycanda, siz bilirsiz, Azərbaycan o az saylı ölkələrdəndik ki, onlarda vaksinasiya ilkikdəfə, yəni lap tez başlandı. Azərbaycan bəli. da o ölkələrin sırasındaydı. Siz bilirsiniz, e, e, deməli, e, dövlət rəhbərliyi, hök hökumət nə qədər bunun üçün bəli, deməli bəli. çalışdılar və tez bir zamanda bunun Azərbaycanda vaksinasiya işinə start verildi. 2 aydır vaksinasiya təqribən yarım milyona qədər insan artıq vaksinasiya olunub. Və bu vaksinasiya elə qeyd edeyim ki, belə suallar da verirlər. Bu vaksin istifadə olunan vaksin Görəsən bizi mutant ştamların törətdiyi xəstəlikdən də qoruya biləcəkmi? Bəli. bəli, biz tam əminliklə deyirik ki, bəli. Hal-hazırda bizim istifadə etdiyimiz Sinovac şirkətinin Çin istehsalı olan Sinovac şirkətinin vaksini bizi ee mutant virusların törətdiyi xəstəliklərdən də müdafiə edəcək. Həkiməm, kim vaksin olunub, onlar tutmayacaq və ya yoluxsa daha yüngül keçirəcəklər. Bunu bildik. Biz amma koronavirusda ilk hələ aylardan kimlərə səslənirdik? Elə sizinlə bərabər bütün həkimlərimizlə bərabər çağırış edirdik ki, yaşlı insanlar, paralel xəstəliyi olan insanlar daha çox diqqət eləməlidilər. Məsələn, uşaqları biz bu mövzuya qatmırdıq, düzdür? Validenlərdən tələb olunurdu gigiyenik qaydalarına uşaqları dikət etsinər, kontaktlar azalsın. Həni. Yəni onsuz da ölkə yəni doğrudan da çox böyük tədbirlər görürdü. Yəni kütləvi bir tədbirlər yoxdur, toy yoxdur, falan. Hələ onunla belə bizdə də yəni bu virusun fəsadatları özünü göstərdi. Həni. Yəni indi bəs kimlər qorunmalıdır? Yenədəm eyni qaydadır. Vaksinə olanlar bildik, onlar hardasa təhlükə onlar üçün daha azdır. Bəs digər insanlar? Elnara xanım, biz əvvəlki danışdığımız bütün məsələlər öz qüvvəsində qalır. Qalır. Öz güvəslə. Həmin, həmin, bəli. Biz Hı. az yaşlı uşaqlardan, məktəb yaşlı uşaqlardan nə üçün ehtiyat eləyirik? Onlar əslində xəstəlik çox yüngül keçirirlər. Bəzən simptomsuz, əlamətsiz keçirirlər. Bu uşaqlar üçün yaxşı bir haldır ki, onlar bunu bu şəkildə keçirirlər. Amma gəlin baxaq, onlar infeksiya mənbəyidir axı. Onlar yaşlı insanlarla Daşırı təmasda üçün. olacaqlar. Hələ. Bəli, biz hətta e, heç olmasa müəyyən bir insanlar bu xəstə olanda biz ondan biraz qaçırıq, özümüzü qoruyuruq, amma uşaq xəstəlik keçirir, heç bir əlamət yoxdur, onunla sıx təmasa giririk. Onda bu infeksiya mənbəyi bilir. kimi, təhlükə mənbəyi olur. Bəli, uşaqlar yoluxmaması nöqteyi nəzərindən bax bu məsələlər daha çox e, deməli əhmiyyət kəsb eləyir. Nəinki uşaqlarda elə bir e, çox az hallarda ağırlaşmış infeksiyalar müşahidə edilə bilər. Qalan hallarda uşaqlar çox uşaqlar, yeniyetmələr bunu çox yüngül keçirərlər və hətta bilinməsə ki, onlarda bu xəstəlik var. Yenə də bir daha qeyd edeyim, bizim tədbirlərimiz hansı tədbirlər qorunma tədbirləri öz qüvvəsində qalır və daha ciddi biz bilməliyik ki daha yoluxucu virusla biz Artıq üzləşə bilərik. Əlbəttə bilisiniz nədir? Bu koronavirus vaxtı 3 ay, 5 ay istifadə olunan eyni maska var idi, e, vardı belə insanlar. Yəni eyni maska. Birinci, Akim müəllim, nədən getdi söhbət? Birinci sosial şəbəkələrdə bir haykü salındı ki, ay maska yoxdur, ay maska tapılmır. Artıq Azərbaycan özü maskanı istehsal edir və, və bu günlərim apteklərdə bu gün yox, artıq aylardır ki apteklərdə, yəni bizim ölkədə heç bir maska problemi yoxdu. yoxdur. Qiyməti də həddindən artıq münasib, qoruyuculuğu öz yerində. Amma ki insanlarımız var ki, artıq vaksinasiya başlanılmasına görədirmi, yoxsa məsələni daha adiləşdirirlər? Yəni bu maskanı da vaxta-vaxtına dəyişmələr. Çünki e Apteklərdə reyidlər aparılanda maskaların artıq satış səviyyəsinin aşağı düşməsi, yəni bunu bu halı göstərir. Bəl. İstərdim ki, bununla bağlı çağırış edək. E, deməli, elnaraxı siz birbaşa çox mühüm məsələyə toxundunuz. Hətta biz bunu Yəni artıq onlar belə daşıyıcılıq funksiyasını göstərir. Bəli, bəli, bəli. Deməli, göstərir. biz bunu dəfələrlə demişik. Qorunma vasitəsi maska dediyimiz, e, deməli bir vasitə, tibbi maska, hansı ki, tənəffüs yollarını örtməlidir, o burun və ağız boşluğunu örtməlidir normal halda. Onu biz çox vaxt necə görürük? Burun açıq vəziyyətdə gəzir. O maskanı geyinməsə də olar belə adamlar. Belə deyək də. Hı. Və ya hərcansı bir inzibati cəzaya görə maska geyinmək. Bəli. Və bu da bu məsələdə var. Məcburi yox. Heç bir məsuliyyət mə. yoxdur, məcburiyyət yoxdur. Bəli. Kimsə suallar verir ki, bax küçədə də bizi tutub, hətta nə deyirlər, cərmə eləyirlər ki, maska geyinməmisiniz. Mən küçədə gedirəm. Nəyə lazımdır o maska geyinmək? Bir tərəfi məsələ necədir? Biz əvvəllər lap pandemiyanın əvvəlində açıq havada baxın, maska geyilməyi bütün dünyada belədir. Yəni e, bəli, polislər, bəli. E, yəni bu ki, Azərbaycanda çəkilmir, Britaniyada çəkilən kadrlardır. Bütün polislər e, istər koronaviruslər, Britaniya ştambı olan məsələlərdə, yəni polislər aktiv küçədə, yəni insanların bəli. maska taxmağına nəzarət edir. İndi biz izah edirik ki, açıq havada, yəni evdən çıxdınızmı, maska taxmaq nə üçün lazımdır. Baxın, maskanı açıq havada biz geyinmirik və istər-istəməz gedib kiririk bir məsələn, ticarət mərkəzinə, bir mağaziyə vəsif bir marketə giririk. Onda yadımızdan çıxır. Bəli. Maska geyinmək orada geyinəndə yadımızdan. O, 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 bəli. Amma bu vərdişimiz. Bəli, bəli vərdişdir. Və yaxud da dəfələrlə biz bunun şahid olmuşuq. Hətta özümüz irad tutanda deyirik ki, dibimdədir bu dəqiqə. Yadından çıxıb sadəcə bəli. mexaniki şəkildə. Amma bu vərdiş olmalı. Amma bəli, bu evdən çıxanda ki, bu maska taxılır onda da daimı olaraq o maska qalır və biz harada girsək, harada çıxsaq o maska bizlə olur. Bunun əhmiyəti əsasən burdan ibarətdir. Bəli. Bu birinci məsələ. İkinci məsələ siz dediniz, ə o maskanın özü Müəyyən bir dövrdən sonra özü sanki infeksiya mənbəyinə çevrilir. O maskanın vaxtaşırı dəyişilməyi tələb olunur. Yəni inanılır ki məcburiyyət olacaq, bəlkə maskalar üçün də bir tədbir görüləcək, ora bir e, tarix yazılacaq ki, mütləq o tarixə baxılsın, e, yəni. Ona görə də çünki bu... doğrudan insan məsuliyyətsizliyi və vətəndaş məsuliyyəti gətirib bu hallara çıxara bilər. Hə, ola, yəni. ola bilər, ola bilər. Hətta elə bir şeylər də olur, gözləmək də olar, çünki Hər bir şəxs bilməlidir ki, o maska müəyyən müddət geyindildikdən sonra, taxıldıqdan sonra o islanır. Islandıqdan sonra artıq o qoruculuq effektini itirir. 1. İkincisi bitim yuxarı tənəffüs yollarımızda olan bütün mikroblarla çirklənmiş olur. Bəli, Xaricdən bəli. də hətta COVID virusundan qoruyubsa, COVID virusu da var artıq orada. Düzdür, bizi qoruyub amma ordadır. Ona görə də maska özü daşıyıcı. Maska özü sanki infeksiya mənbəyinə çevrilir və bəli, bəli. bunu bilmək lazımdır. Elə yeri gəlmişkəndə deyim ki, o maskanı çıxarıb arasa gəldi atmaq da düzdür. Masa Deyə, üzərinə, ona, qola keçirtmə. Bəli, bəli, onu elədim. Də... Maşının nə olsun şəxsi avtomobildir. Hara Axı biz hansı danışı... olmaz, olmaz. yağda zibil yerinə atmaq, yəni yağda küçənin ortasına atmaq bəzən biz görürük. Bunlar hamsi heç bir yol verilməzdidir. Həmin maska istifadə olunduqdan sonra potensial infeksiya mənbəyi də bunu deyir. İkinci bir məsələ əllərin yuyulması. Vaxtaşırı əlləri təmiz-təmiz yumaq lazımdır. Nəinki COVID-dən qoruyacaq, başqa xəstəliklərdən də qoruyacaq. Məsafənin gözlənməsi, bu da yaxşı bir şeydir, doktor, adi gigiyenadır. Yəni bunu heç COVID oldu ya olmadı, bunlardan. Doğrudan əlin yuyulmağı bu qədər qlobal bir problemə çevrilə bilərmiş. Bəli, bəli, bəli. Əllərin təmiz yuyulması və bu bunlar hamısı dediyimiz həmin o qorunma tədbirləri yeni mutant virusla bizim qarşılaşdığımız halda daha ciddi, daha sərt əməl olunmalıdır. Məsələn, bir ildir səsləndiyimiz eyni, e, eyni məsələ tədbirlər. davam edir. Eyni. Digər viruslarla da bəli, olmaq, eyni təhlillərdə. Bəli, bəli, eyni təhlillərdə. Bəli, yoluxmanı arturmaq bizim öz əlimizdədir, azaltmaq da bizim öz əlimizdədir. Sadə bir variantlar. Bir də koronavirus tutmuş, ə, sağalmış insanlar var. Ə, Təbii ki, bəzi insanlar anticitizmi yoxlayırlar, bilirlər, bəzilərində amma 0-dır. Bu insanlar bu virustan nə qədər narahat olmalıdır? Məsəl üçün, adam var deyir ki, mən koronavirus tutmuşam, anticitizmim də var, mən bu virusu tutmayacam və ya 0-dırsa, o insanlar nə qədər narahat olmalıdır? E, mən bir məsələni deyim, bilirsiniz, e, anticitizimlərin qanda olub-olmaması, yəni və ya onun titrinin yüksək və aşağı olması dolayı yolla immunitetin göstəricisidir. Biz bunu qəbul edirik, amma hə. bilmək lazımdır ki, Virusdan qorunmada təkçi antitizimlər yox. Bizim başqa daxildə olan hüceyrələrimiz də iştirak edir. Onu artıq hüceyrəvi immunitet deyirik. Onu biz adətən yoxlamırıq. Əsas məsələ nədir? Bu virusla bizim təmasımız varmı? Olub, tutaq, ilab, yüngül keçirmişik. Bunlar artıq hətta test vasitəsilə testdə pozitiv olub. Biz o xəstəliyi yüngül keçirmişik. Əhəmiyyət yoxdur bizim qanımızda antitizimlərin titri nə qədərdir və yaxud da antitelsimlər əmələ gəldi, gəlmədi. Biz bu xəst biz bu virusla görüşmüşüksə, qarşılaşmışıqsa, artıq bir növ, belə deyək də, e biz həmin xəstəliyi keçirmiş hesab olunuruq və o virusla biz təmasda olmuş olun e hesab olunuruq. Yəni, və də bizim immunit artı sistemimiz tanışdı. artıq o virusla görüşüb təkrar yoluxma, təkrar xəstələnmə halları da digər şəxslərə nisbətən daha yüngül gedişə malik olacaqdır. Əgər olsa, biz deyirik, COVID-19 təkrar xəstələnmələr mümkündür. O demək deyil ki, bütün xəstələnənlər indi yenə də xəstələnməlidir. Bu o demək deyil. Təqribən bir neçə faiz hallarda ola bilər ki, biz təkrar xəstələnək. Amma təkrar xəstələnmələr bir qayda olaraq daha yüngül gedişə malik olur. Və xəstəliyi keçirmiş şəxslər bilməlidirlər ki, Onlar yenidən xəstələnə bilərlər. Ona görə də o maska dediyimiz qorunma vasitələri onlar da əməl etməlidir. Vaksinaçı olunmuş şəxslərdən söhbət gedir. Vaksina bizi kifayət qədər qoruyur. Amma baxın, biz vaksinlərin effektivliyini danışanda heç vaxt 100%-dən danışmırıq. Nə danışırıq? 91%, 92%, 95%. Bu nə deməkdir? Əli. Bu o deməkdir ki, bu vaksinasiya 100 vaksina 100 nəfərə vurulursa, onun məsələn 95-ində bu xəstəlik olmaz. Amma 5-ində necə? 5i xəstələnə bilər amma jüngül keçirəcəkdir. Fəsadlaşmasız keçirəcəkdir bu xəstəlik. Amma bu o demək deyil də həmin insanlar da maska taxmamalıdır. Mütləq deməli maska... beləliklə biz deyə bilmərik ki, vaksinasiya vurulduqdan sonra o 5%-in içərisinə ya 10 5%-in içərisinə düşmüşük, düşməmişik. Ona görə də hələ ki pandemiya davam edir. Maska taxmaq şərtidir. Vaksinə vurmuşuqsa da, ıı, vurmamışıqsa da. Xəstəliyi keçirtmişiksə, yoxsa keçirtməmişik. Heç bir rəhmiyyət yoxdur. Hamımız qorunma tədbirlərini bir mənalı əməl etməliyik. Özü də daha ciddi və daha sərt şəkildə. Niyə üçün? Çünki biz mutant virusun üzəyə durmuşuq. Bir də doktor, e, məsələn, bizim əvvəlki aylarda elə adi vətəndaşlarımızın da eşitdiyi bir söz var idi. Deyirdilər ki, e, virusun mutasiya uğramasını gözləyirik, onda daha e, vəziyyət stabilləşəcək. Amma indi də biz deyirik ki, virus mutasiya uğradı, amma yeni növ virus Aydında. daha sürətlə yayılmağa gedir. Aydın. Mutasiya dediyimiz dəyişkənliklər iki istiqamətdə. Mikroorqanizmlər də iki istiqamətdə gedə bilər. Bir odur ki, onun virulentliyini artırar, yoluxmaq qabiliyyətini artırar. Biz bunda ehtiyatlı olmalıyıq. Bir odur ki, onun yoluxmaq qabiliyyətini azaldar və yaxud da virulentliyini, xəstəlik törətmə qabiliyyətini azaldar. Hı -hı. Əslində biz ikinci variantı gözləmirik. Biz birinci variantı gözləyirdik. O da meydana çıxdı. Yəni yoluxmaq qabiliyyətinin artması vəsait bu kimi hallar baş verdi müsaitiyyət nəticəsində. Niyə üçün belədir? Çünki virus bizim orqanizmimizdə daima mübarizə aparır. Niyə mübarizə aparır? O da yaşamaq istəyir, o da çoxalmaq istəyir vəsaitə vəsaitə. Əslində virusun niyyəti, məqsədi bizdə xəstəlik törətmək deyil, bizi öldürmək deyil. O sadəcə bir belə deyək, canlı varlıq kimi yaşamaq orqonda mübarizə aparır. Bizim orqanizmimizdə yaşayır, artırb çoxalır və yaşaydıqca, artırb çoxaltdıqca da nə edir? Daha da güclənir. Bizdən özünü daha yaxşı qoruya bilir. Və sərə-vərə beləliklə istənilən bir xəstəlikdə, pandemiyada, epidemiyada mikroorqanizmlər bir mənalı olaraq dediyimiz birinci varianta doğru. Yoluxma qabiliyyətinin artması, patogenliyinin və yaxud da virulentliyin, xəstəlik törətmə qabiliyyətinin artması istiqamətində mutasiyaları görəcəyik. Bax belə. Aydındır. Deməli, doktor, bayram tətillərində insanlarımızdan nə tələb olunur? Onsuz da bilirsiniz ki, kütləvi bir yığışmalar, yəni kütləvi bir Novruz şənliyi ölkədə də, Bakı şəhərində də baş verməyəcək. Təbii ki, buna səbəb ilk aylara baxsaq, mart ayından bu tərəfə pandemiyadır, böyük səbəb. Digər tərəfdən isə təbii ki, bizim 44 günlük vətən müharibəmizdə, zəfərlə bitən vətən müharibəmizdə şəhidlərimizin ruhuna hörmət naminə. Ona görə də insanlardan nə xahiş olunur? Çox xahiş edirik sizdən. Bayramdır, ailələrinizlə bərabər evdə otura bilərsiz. 3 nəfər, 5 nəfər amma bu 3 nəfər 5 nəfərdən birinin virus daşıyıcısı olması, bayıra çıxdıqda və maskadan düzgün istifadə etmədikdə, gigiyenik qaydalara əməl etmədikdə artıq bir 30 nəfərin yoluxması deməkdir. Bəli. Deməli biz qarşıda digər 1 ili, 2 ili mübarizə bu virusla mübarizə aparmamaqdan ötrün nə ilə məli əvvəlcədən məsuliyyətli olmalıyıq. Bəli, bu məsələləri sadə. hamı diqqət almalıdır, qarşıdan e, bizim ə milli bayramımız belə deyək Novruz bayramı gəlir və bu bayramın özünə məxsus necə deyirlər ənənələri, ənənələri var. var e, Gediş-gəlişlər çoxalır, təmaslar çoxalır, amma bunu hamı diqqət almalıdır deyilər. ki, bu cür bayram tədbirlərindən sonra necə deyirlər bir narahatlıq doğurulmasın deyən. Hər kəs bunu fikirləşməlidir. Ya yəni doğrudan da Novruz bayramı tətilindən sonra ə yəqin ki olmaz çox böyük ümid edirəm amma doğrudan da yoluxma sayılarında da yəni yüksəliş olsa baxın bu da yenə də vətəndaşın bura Bəli əgər adına. yenə də yoluxma sayıları kəskin şəkildə artsa bizim səhiyyə sistemimiz yüksə, yüklənsə xəstəxanalar dolmağa başlasa sözsüz ki müvafiq tədbirlərə yaxın əl atıla bilər amma yenə də bu bizim öz əlimizdədir Yoluxma sayıları stabil olsa, azalmağa doğru getsə, hətta belə o dediyimiz sərt tədbirlərə, qapanma tədbirləri yəqin ki, olmayacaq. Bir də son sual verim doktor. Bu bu da ciyərlərin yəni təsir göstərir, yəni koronavirus kimi, yəni ciyərləri hədəf alır. Nərə xanım, bu özü COVID-19 virusudur. SARS-CoV-2 virusudur. Virus həmin virusdur. Sadəcə dəyişilmiş. Aydın. dəyişilib və dəyişilmə nəticəsində indi biz onu mutasiya deyirik, mutasiyadır dəyişmək deməkdir, bəli, də? bəli. dəyişilib və bu dəyişkənlik virusa nə qazandırır? Bir xüsusiyyət qazandırır. Daha e, deməli sürətlə yoluxmaq. Hı. Belə deyək, yoluxuculuq qabiliyyəti artır virusun. Virusun başqa bir xüsusiyyətində də dəyişiklik Aydın. yoxdur. Ona görə də COVID barəsində danışdığımız məsələlərin hamısı buna aiddir. Baxın, sürətlə yolxan virusda nə baş verir? Sürətlə yoluxmaq. Çox saylı xəstələnmələr deməkdir. Çox saylı xəstələnmələr e, səhiyyənin üzərinə yükü bir az da artırmaq deməkdir. Yəni bu narahat edici bir şeydir. Ona görə də daha ciddi qorumağımız lazımdır. Düşünürəm ki, vətəndaşlarımız məsuliyyətli olar. Xəstəxanalarımızın o cürünə xəstələrlə, yəni aşırı daşmasına şərait yaratmazsınız. Hər kəs doğurdan da özlüyündə məsuliyyət daşılsa, sadə bir üsullarla gigiyenik qi qaydalar, maska taxmaq, lazım olmadıqca evdən bayıra çıxmamaq Yəni tamam işləyirik, işimizə gəlirik, gedirik, amma ki biz maskadayıq, sadəcə olaraq ara məsafəsi olduğu üçün mən maskanı çıxarıram, masanın üzərinə deyil, cibimə qoyuram, daha sonra spirtləyib yenidən taxıram. Amma bu o demək deyil ki, bu maskanı uzun müddət istifadə Xey, etmək lazımdır. Biz burada istifadə etmək məqsədilə. Və buradan səslənir ki, məsuliyyətli olsunlar. Qeyd etdim ki, qonağın, təbibin idarə heyəti yanında Tibbi Elmi Komitəsinin sədri professor Akif Qurbanov idi və biz Britaniya ştanmının Azərbaycanda aşkarlanması ilə bağlı söhbətlər etdik, ən dəyərli vacib məsləhətləri verdik. Çalışın, məsuliyyətli olun ki, sağlam qalaq.